Kalenişte oxumağa başladığım vaxtlarda kompüter qrafikası həqiqətən olduqca primitiv mövzulardan biri idi. Bu plotter qrafikası idi. Və kompüter laboratoriyamızda xətlərlə şəkil çəkməyə imkan verə bilən bir cihaz var idi. Mən həndəsi çevrilmələr, xətti cəbir Və Siciliyə daxil olan şeylər haqqında burada öyrənirdim. Çünki bu cihaz üzərində şəkillər çəkmək istəyirdim. Pixarda işə başlayanda Indisın ayı adlandırdığınız bizim isə Sistemlər Qrupu dediyimiz işdə məşğul oldum. Əsas kompüter otağında olan 4 kompüterdən birini mən saxlayırdım. Mən onun işləməsində kömək edirdim və boş vaxtlarımda içərisində pininci şəkil hesablama cihazı olan Sicil laboratoriyasına istifadə edirdim. Çünki buna həqiqətən marağım var idi. Orada həssi çox vaxt keçirilirdi. Eyni zamanda görüləsi işlər olduqda özüm etməyə can atırdım. Bu mənim üçün çox əyləncəli idi. Mən And məhəlləsinin çox hissəsini bir neçə ev tikən bəzi insanların köməyi ilə tikdim. Orada küçə, yol yaratdım, ağacları düzəltdim. Onları düzəldə bilən etmək üçün bəzi insanlarla işlədim. Həmçinin Skat adlı it yaratdım. Skat böyük bir itin heykəli kimi başladı. Biz Skatın ətrafındakı bir siçan səthini bükmək və Hər cür əlaqə yaratmaq üçün bir yol tapmalı, sonra ifadə etməli, hərəkət etdirməli. Animatorların onu hərəkət etdirə bilməsi üçün idarə etmələri daxil etməli idik. Ona rəng vermək və kürk qoymaq üçün isə başqa insanlarla işləməli olduq. Şənbə gün kameranı söküb bütün köhnə yağlayıçı çıxarıb onu yenidən işə salmalı keçirəcəyəm. Ola bilsin, bəzi qırılmış köhnə hissələri yeniləri ilə əvəz edəcəyəm və ya da səyahətə çıxıb şəkil çəkdirəcəyəm. Çünki yol səyahətləri və kameralardan yaxşı Heçnə yoxdur.